qardaşlarım, həmçinin 10-cu əlamət, pis əxlaqın 10-cu əlaməti insanların bir-bir haqqında danışdıqları sözləri təsəbbüt etmədən, dəqiqləşdirmədən qəbul etmək. İstərsən dostun sənə verdiyi məlumat olsun, istərsən Facebook-da, Twitter-da, nə bilim YouTube-da, Google-da, müxtəlif sosial şəbəkələrdə, müxtəlif informasiya vasitələrində, televizorda, hər hansı bir yolda olursan olsun, gəzilə-gəzən söhbətləri, danışılan söhbətləri dəqiqləşdirmədən, sübuta yetirmədən yayma gilən. Səd, Abdurrahman Səd-i Rahimahullah deyir ki, ən böyük fahiş olan təhlükəli, ən böyük fahiş olan təhlükəli xətalardandır ki, gəzən sözləri qəbul eləyəsən, onun üzərində əhkəm qurasan, ona görə kimisə sevəsən, ona görə kimdənsə nifrət eləyəsən. Sən demə ki, mən güvənirəm dostuma, vəssalam. O dedi ki, filan xavaricdir, o xavaric olmalıdır. O dedi ki, filan murciyədir, bu murciyə olmalıdır. Bu adam hizbidir, hizbi olmalıdır, bu sufidir, sufi olmalıdır. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, əgər biz dəlilsiz insanların iddiasını qəbul etsək, insanlar bir-birlərinin qanlarını, canlarını istəyərlər. Bir-birlərini öldürmək istəyərlər. Qazilərin yanına gələrlər, min cür iftira ilə insanların ölümünə səbəb olanlar. Lakin kim bir sözü deyilsə, onu sübut eləmək üçün dəlil gətirməlidir. Bu münasibət edəyirəm, əziz qardaşlarım. Uşaq ağlında olmamamız lazımdır, vallahi. Biraz uzağa baxmamız lazımdır. Kim istəyirsə nə olsun, onun tələbəsi olsun, alim olsun, şeyh olsun, muhtəbər adam olsun, bir insan haqqında pis informasiya, pis məlumat verdisə, dəlil gətirməsi lazımdır. Kişilər dəlillə tanınır, haqla tanınır. Haq kişilərlə tanınmır, əziz qardaşlarım. Sübut etməlidir. Adətən dəvətçi insanların kitabları olur, məqalələri olur, dərsləri olur. Onu sübut eləmək lazımdır ki, onun etdiyi bu xəta filan dərsindədir, filan cümləsindədir, filan kitabındadır və hansı məsələdə xəta olduğunu və xətanı da eyni zamanda şərən sübut eləməlidir və eyni zamanda göstərməlidir ki, haqq olan nədir. Çünki bəzən insanlar kimisə qınayır, Şeyx İbn Hüseymin Rəhməhullah deyir ki, bəzi insanlar var ki, bəzi insanların xətakar olduğunu ifşa eləyir. Məsələnin həqiqətinə gəldikdə, dəlillərə baxdıqda görürsən ki, elə deyil, onu görən insanın özü elə xəta eləyir. Sənin gözündə xəta olmağınla deyil, şəriət ışığında o xətardım, xəta deyil mi, xəta deyil mi, elə baxmaq lazımdır. Ona görə sən bir elm əhlinin, bir tələbənin sözündən şübhə elədinsə, birbaşa qərar verməzdən qabaq, aparıb onu elm əhlinə ərz edəcəksən ki, baxın görün, bu kitab-ı sünnə ışığında xətadır, yoxsa xəta deyil. Xəta olsa, elm əhlinin özü qoy həll eləsin onu. Sən ortada gəzərək fitnə törətmə gilə. Sən insanın adını qaralama gilə. Qoy elm tələbəsi, elm əhli onu gedib hikmətlə, müəyyən şəri və dini yollarla həll eləsin. Dinimiz bizdən bunu tələb eləyir qardaşlar. Yoxsa ki, mən filana güvənirəm, filana bir dənə ləqəb atdı və salam. Bu, körlükdən, qəlbin ölümündən və təqlibdən başqa bir şey deyil, əziz qardaşlarım. Və biz Allaha sığınmalıyıq, kör-körana təqlib eləməkdən. Sələflərdən biri deyir ki, Maliki məzhəbinin alimlərindən biri deyir ki, təqlib eləyən insandan, yəni başqasının sözünü dəlilsiz yerə götürən insandan başına kəndir bağlanmış heyvanlar arasında fərq yoxdur. Ha tərəfə çəkirsən, o tərəfə gedir. Sən aman ola bilərsən, sən dəlil bilməyə bilərsən, sən salaqsız ola bilərsən, amma dəlil tələb etməkdən aciz ola bilməzsən. Dəlil tələb eləyərsən, sübut lazımdır. Ona görə, əziz qardaşlarım, bu məsələ ən önəmli məsələlərdəndir ki, bir xəbər eşitdiyin zaman sübuta yetir ki, onu götürərək uçma ki, onu götürərək yapma ki, bu xəbər hardan olursa olsun məsələri, bu dediyim şeylər Sələf-ü-Sanihin kitablarında zikr etdiyi qaydalardır. İləm-ül-Müvəqqəində İbn-ül-Qayyim Rahiməhullah bu məsələyə toxunur. Şeyhülislam ibn Teymiyyə Rahiməhullah Böyük Fətvalar kitabının 27. cildə bu məsələyə toxunur.
olur. Həmçinin İbnül Qayyim rəhməhullah Mədarici Səlikin kitabında bu məsələyə toxunur. İmam Əl-Məvardi Ədəbü'd-Din və Dünya kitabında bu məsələyə toxunur. Sələf-i Salihin bu məsələlər haqqında geniş söhbətləri var. Bu sizə dediyim şeylər, əziz qardaşlarım, bu məsələ ilə ilgili sələflərin dediyi qaydalardır. İhlasla.com saytı tərəfindən təqdim